Biz bu gün duyğular və onların təsnifatı haqqında danışacağıq. Duyğular nədir? Duyğular nə öyrənir və duyğular təsnifatı? Duyğular bizim ətrafımızda öz daxilimizdə bədənimiz haqqında olan bütün biliklərin əsas mənbəyini təşkil edir. Ətraf aləmində bütün təzahürlərin, rəngləri, səsi, dadı, biz duyğular vasitəsilə təsir edir. Bu yeganə kanaldır ki, buradan ətraf aləmdəki təzahürlər qarşımızın daxili vəziyyəti haqqında informasiyalar beynə gedib çatır və insanın ətraf mühitə, ətraf aləmdə bələdləşməyə şərait yaradır. Duyğular indiki anda biz üzvlərimizə təsir edən cisim və hadisələrin ayrı-ayrı keyfiyyət və xassələrinin beynimizdə inikasından ibarət olan ən psixi prosesdir. Duyğular adekvat, müvafiq gecikləndiricilərin inikas formasıdır. Psixologiyada duyğu dedikdə ən basit idrak forması nəzərdə tutulur. İnsan onun köməklə varlığı əks etdirir, başqa sözlə varlığın dərk olunması duyğulardan başlayır. Duyğular həmişə müəyyən emosional boyuya malik olur. Məsələn, yaşıl rəng insanları sakitləşdirir, qırmızı rəng insanları coşdurur. Yaxud eyni həcmli yeşiyin biri ağ, biri qara olanda ağ yeşik, qara yeşiyə görə nisbətən bizə yürüyü gəlir. Duyğuların insan həyatından rolu əvəz olunmazdır. Bunu başa düşmək üçün əsasən nəyə diqqət etmək lazımdır? Hər şeydən əvvəl duyğular idrakin əsasını təşkil edir. Gerçək aləm haqqında məlumatı biz duyğular vasitəsilə əldə edirik. Duyğulardan kənarda heç bir idrak prosesi yoxdur. Duyğular təkcə bizim biliklərimizin mənbəyi deyil, həm də hiss və emosiyalarımızın mənbəyidir. Duyğuların təsnifatı. Duyğuların iki cür təsnifatı var. Modallıq və anatomik təsnifat və dilli təsnifat. Anatomik təsnifat Şerefin tərəfindən ürəkdirilmiş təsnifatdır. Anatomik təsnifata görə duyğuların üç növü vardır. Burada artıq ekspresiv duyğular, yəni xarici duyğular, impulsiv duyğular, yəni daxili duyğular və proprioceptiv duyğular. Ekspresiv duyğular haqqında sizə məlumat vermək istəyirəm. Ekspresiv duyğular nədir? Onların reseptorları bədənin səthində yerləşir, xarici aləmdə olan cisim və hadisələrin hadisələrini əks etdirir. Bura daxildir görmə, işitmə, duyğulmə, dadılmə və dəri duyğular. Ekspresiv duyğuların özləri də iki yerə ayrılır. Kontakt və distans olmaqla iki yerə ayrılır. Kontakt duyğuları daxildir toxunma və dadılmə, distans duyğuları isə görmə, işitmə və duyğulmə duyğular. İndi isə gəlin görmə duyğularından danışaq. Görmə duyğusu sayəsində biz cisimlərin formada rəngini, ölçüsünü, həcmini, məsafəsini dərk edirik. Bu duyğu rənglərin və ışığın ünikasından ibarətdir. Görmə duyğularının reseptorları gözün tövbü qışasında yerləşir. Burada iki cür hüceyrələr vardır. Çöpçüklər və kolbacıklar mövcuddur. Çöpçüklər ışığı, kolbacıklar isə rəngi duyma orqanıdır. Əksər kolbacıklar torp ışığının əks olunma daha aydın olan hissəsində mərkəzi çuxurda mərkəzləşmişdir. Faktiki olaraq demək olar ki, bu çuxurda çöpçüklərə rast gəlmək olmaz. Optimlikdə kolbacıklardan ibarətdir. Çöpçüklərdə fərqli olaraq kolbacıkların özünün bipolyar hüceyrələri var ki, hansı ki bu da onların ayrı-ayrı impulsları beyin qabığına ötürməyə imkan verir. Beyin qabığı isə
mərkəzi çuxurdan gələn siqnalların işlənilməsi üçün qabıqda böyük sahə ayrılır. Çöpçüklərdə isə beyinlə demək olar ki, heç bir əlaqəsi yoxdur. Onlarda bipolyar hüceyrələr ümumidir. Ona görə də hər bir ayrıca impuls digərləri ilə birləşir. Çöpçüklər hər şeyi ağ-qara görməyə, qolbacıqlar isə rəngliləri seçməyə imkan verir. Qaranlıqda həddindən artıq zəif ışıqlı ışıqda qolbacıqlar qeyri-effektiv olurlar. Lakin çöpçüklər zəif ışıqda belə həssaslığını itirmirlər. Belə ki, bir neçə çöpçük tutqun ışıqdakı zəif impulsları yutur və onları bir bipolyar hüceyrəyə göndərir. Buna görə də biz tutqun ışıqlandırılmış şəraitdə rəngləri demək olar ki, seçə bilmir. Çöpçüklər pozularsa, deməli, toyuq çoğulma, qol bacıqlar zədələməzsə, yarasa çoğulma səbəb ola bilər. Eşitmə duyğuları qıcıqlandırır üçün müxtəlif uzunluğun malik səs dalğalarıdır. İnsanın eşitmə analizatı saniyəndə 16-dan 20 min hertz tezliyə malik olan səs dalğalarını edir. Eşitmə duyğuları səsin hündürlüyünə, cürlüyünə və tembrinə əks elətdirir. İnsanların səsləri tembrinə görə bir-birindən fərqlənir. Bütün eşitmə duyğuları nitki, musiqi səslərini və səs tülləri əks elətdirir. Onların da hüquqları vardır. Belə ki, çox səsli tüllük söz ki, sinir sistemi pozur, insanda əsərli və yorğunluq yaradır. Dadbilmə duyğusu. Dadbilmə duyğusunun qıcıqlandırıcıları orqanizm tərəfindən qəbul edilən qida maddələrinin kimyəvi xassəsidir. Bu mənada dad nəinki ilə əlaqədardır, həm kimi çox da onunla ümumi inkişaf ritmikinə malik olur. Əgər inkişaf ritmikinə görə, yəni qida maddələrinin kimyəvi tərkibinə görə daha çox ilgilmə əlaqədardırsa, inkişaf xüsusiyyətlərinə görə dəri duyğuları ilə digər tərəfdən daxili duyğular ilə əlaqədardır. Bizim dadbilmə duyğularımız 4 əsas duyğudan şirin, tuz, duzlu, acıdan ibarətdir. İlbilmə duyğusu. İlbilmə havada həll olunmuş kimyəvi maddələri inkişaf etdirir. İlbilmə duyğusunun reseptoru burun boşluğunun yuxarısında yerləşir. Bu hissədə yerləşən hüceyrələr müxtəlif illərə qarşı çox həssas olur. Dəri duyğuları. Dəri duyğuları xarici aləm cisimlərinin bir sıra xəstələrini əks etdirir. Dəri duyğuları üç yerə ayrılır. Radarlı, toxunma, temperatur və ağrı duyğuları. İndi isə introseptiv duyğulardan danışmaq istəyirəm, yəni daxili duyğular. İntroseptiv duyğular orqanizmin daxili proseslərinin vəziyyəti haqqında siqnal verir və mədə bağırsaq divarlarından, ürək və qan-qama sistemindən və s. orqanlardan gələn informasiyaları duyğulandırır. Bu duyğuların reseptorları aparatda göstərilən orqanların divarlarinə səhvələnmiş formadadır. İntroseptiv duyğulara biz daxil edə bilərik acılı, toxlu, susuzlu duyğularını. Və indi isə toxoreseptiv duyğular haqqında demək istəyirəm. Toxoreseptiv duyğuların reseptorları olmaq və əzəllərdə yerləşir. Bədənimizin hərəkəti və vəziyyəti haqqında bizə məlumat verir. Xarakter və müvazinə duyğuları bu qrupda var. Biz dərsimizin əvvəlində qeyd elədik ki, duyğuların təsnifat
önemli. Ama genetik tasnifat, genetik tasnifat bilinmesi, genetik tasnifat hakkında malumat verilmesinden genetik tasnifata göre ise duyguların etimleri vardır. Duyguların etimleri vardır. Duyguların duygular, yani lehçet, etimleri duygular. Çok farklı, çok tıklatik sözü, yine sözü olup iki sözün birleşmesinin hemen gelmişti. Fokus, fokus için fokus ise yaşantı demektir. Fotopatik duygular dedikçe duyguların geldiğim formaları nezarda tutuyor. Bura dahil edilebilirim. Acılı, korkunu, sesleniyorum. Epikrit duygular dedikçe ise duyguların daha alimleri başa düştü. Mesela görme duygusu. Bunun alaya duyguların daha iki növünü diskle edilebilirim. Bura dahildir intermodal ve duyguların dövüşlüsü nedir? İntermodal duygular müəyyən duygular arasında olub. Buraya ehtisas, kəskin iyi, kəskin dar, adı misal ola bilər. Ehtisas duyguları tərbət korlarda inşaat edib ki, adı hallarda eşitmə duyguları bir saniyədə 20-30 rəqsdən 20-30 rəqsə qədər olan aralıqdakı dalgaları tuta bilir. Lakin bundan aşağı tezlikdə ki, rəqsləri də tutmaq mümkündür. Məsələn, 10-15 rəqsə qədər qəbul edilə bilər. Belə rəqslər eşitmə üzvü ilə yox, sümüklər vasitəsi ilə qəbul edilir. Həmin səslərin qəbulu ilə bağlı duyğular, ehtizaz duyğuları bağlanır. Duyğuların deyil spesifikini. Bura bu təxəssüslü qalibdir. Yəni, əlin dərisi və barmaqların ucu ilə rəngləri fərqləndirilməsi deməkdir. Bu təzahür ətraflı sürətləriz psikologi yöntür tərəfindən təsvir edilmişdir. Duyğuların deyil spesifik növünə həmçinin məsafə hissində aid edirlər. Belə ki, bu cür məsafə hissi çoxlarda qarşılarında olan maniyaları duymağa